Moskvada Rusiya və Azərbaycan layihələri Xəzər regionunun inkişafı driverləri Xəzər İqtisadi Forumuna doğru mövzusunda dəyərmi masa keçirilib. Şimal-Cənub Siyasi Mərkəzi və Baku Network Expert Platformasının təşkilatçılığı ilə keçirilən tədbirdə Azərbaycanla Rusiya arasında iqtisadi əməkdaşlıq, Xəzər regionunun aktual təhlükəsizlik problemləri müzakirə olunub. Daha ətraflı Rusiyadakı xüsusi müxbirimiz Fərid Əkbərov xəbər verəcək. Tədbiri açan Baku Network Expert Platformasının direktoru Gülnara Məmmədzadə regionda sülhün qorunub saxlanılmasında Azərbaycan və Rusiya liderləri arasında olan sabit siyasi dialogun vacibliyini qeyd edib. Milli Məclisin deputatı Rasim Musabəyev isə çıxışında Xəzərdə təhlükəsizlik məsələlərinə və müxtəlif terror təhdidlərinin qarşısını almaq üçün birgə səylərə diqqəti yönəldərək Xəzər dənizinin Rusiya üçün olduğu kimi Azərbaycan üçün də vacib kommunikasiya dəhlizi olduğunu vurğulayıb. Azərbaycan və Rusiya располагают самым крупным. Xəzərdə Azərbaycan və Rusiya ən böyük ticarət, tanker donanmasına eləcə də neft-qaz yataqlarının kəşfiyyatı və hər hansı texnogen qəzaların qarşısını almaq üçün ixtisaslaşmış gəmilərə sahibdir. Нужны для разведки нефтегазовых месторождений. Bu mənada Xəzərdə Azərbaycan-Rusiya əməkdaşlığı fövqəli dərəcədə vacibdir. В этом смысле, конечно же, взаимодействие Азербайджана и России чрезвычайно важно. Tədbirdə çıxış edən Rusiyalı ekspertlər Rusiya-Azərbaycan əməkdaşlığının praqmatik, strateji yönümlü münasibətlərə nümunə olduğunu qeyd ediblər. Regionun 2020-ci ilin sonunda üzləşdiyi Rusiya-Azərbaycan münasibətləri və Rusiya üçün Qafqazda ciddi bir problem olan belə bir münaqişə vəziyyətindən sonra da iki ölkə arasındakı münasibətlərin xarakteri dəyişməyib. Tərəflərin çətin anları dayandırmağı bacardığını, eyni zamanda aktiv, açıq dialoq və davamlı məsləhətləşmələr hesabına bütün məsələləri dərhal və uzunmüddətli münasibətlər üçün fəsadsız həll etdiyini görürük. Tədbir çərçivəsində iki ölkənin iqtisadi əməkdaşlığı, Xəzər regionunun aktual təhlükəsizlik problemləri, Xəzəryana ölkələrin sosial-iqtisadi inkişafının ekoloji aspektləri mövzularında məruzələr dinləndi. Azərbaycan, Rusiya və Ermənistan liderlərinin üçtərəfli bəyanatında əks olunan nəqliyyat kommunikasiyalarının açılmasının, Ermənistan işğalından azad olunan ərazilərdə beynəlxalq iqtisadi kooperasiya zonalarının yaradılmasının Xəzəryana ölkələrin iqtisadiyyatına birbaşa təsir edəcəyi vurğulanıb. Fərid Əkbərov, İctimai Televiziyanın Rusiya bürosu, Moskva.